Ölkənin ilk uşaq televiziya kanalı ARB Günəş gözləri ilə danışan mələklər adlı yeni sosial layihəyə start verib. Telekanal həssas qrupa daxil olan uşaqların cəmiyyətə inteqrasiyası mövzusunu özündə əks etdirən sosial video çarxın çəkilişlərinə başlayıb. Layihə həssas qrupdan olan uşaqlar və onların ailə üzvlərinin keçirdiyi psixoloji və mənəvi sarsıntıdan bəhs edir. Çəkilişlər ev, xəstəxana və sağlamlıq imkanları məhdud uşaqlar üçün 2 saylı xüsusi internat məktəbində aparılır. Fiziki və işitmə qüsurlu bir uşaq doğulur. Valideynlər bunu 1 yaşında öyrənirlər. Həkimə apardıqları zaman məlum olur ki, uşaq və fiziki işitmə qüsurludur. Ondan sonra atanın uşağa münasibəti dəyişir, uşağına qayğı göstərməməyə başlayır, uşaqdan soyur, anasa qayğısını uşağından əsirgəmir. Obrazım mənim bu sosial çarxda sevən anadır, fədakar anadır, hər halı ilə övladını qəbul edən anadır. Yəni bilsə də ki, eşitmə qüsurlu, nitq qüsurludur, yenə də övladına sevgisi azalmır. Sosial klipin mahnısının sözləri övladı həssas qrupdan olan Esmira İtibar qızına, musiqisi isə bəstəkar Yaqut Almazlıya aiddir. Mahnını xalq artisti Gülyanaq Məmmədova səslənirib. Bildirmək istəyirdim ki, yəni belə evladları daha da ürəkdən sevmək lazımdır. Bunları daha bərk sarılmaq lazımdır. Çünki onların qayğıya, sevgiyə daha çox ehtiyacı var. Yəni sanmayaq ki, onlar eşitmirlər, danışmırlar. Onlar ruhları ilə, gözləri ilə danışan mələklərdir. Onlar bizə Allahın ən böyük əmanətidir. Öncə bilmirdim mövzu nədən gedir. Amma bir insan olaraq, insan mənə müraciət eləyib, mən də bir sənət adam olaraq bu xanıma heç bir etiraz eləmədən razılıq verdim ki, göndərin mahnına qulaq asın. Elə oldu ki, mən mahnıya qulaq asanda artıq gördüm burada mövzu tamamən başqadır. O anda artıq mənim ən kövrək tellərimə toxundu mahnının sözləri də, elə musiqi də dözə bilmədim. Hələ çəkiliş prosesində özüm əl ala bilmədim. Çünki çox çətindir bunda. Adam var ki, belə evlatlarına bəzən sahib çıxmır. Aparırlar qayğı məktəblərinə, müəyyən məhsələrə yerləşdir. Amma atanalar da var ki, həyatı boyu, ömrünü bax, belə evlatlarına sərf edir. Onların qəlblərinin genişliyinə, yaşamaq arzusuna, sevmək bacarığına bir çoxlarımız qibdə edə bilərik. Bəlkə də onlar bizim bilmədiklərimizi bilir, hiss etmədiklərimizi hiss edirlər. Həqiqətən də gözləri ilə danışan mələklər də onlar. Əsas məqsədimiz belə uşaqların cəmiyyətdə doğru qarşılanmağı, belə uşaqların cəmiyyətdə qayğısız qalmamağıdır. Həssas qrupdan olan uşaq rolunu isə mahnının sözlərinin yazarı Esmira İtibar qızının övladı 6 yaşlı məktəbli Aytən Bağırova canlandırır. Evladımı oynayan həqiqətən də fiziki qüsurlu bir uşaqdır. Orada onu işarələrlə başa salanda və obrazımda mən ata olaraq çox təsirli. Yəni orada elə bir məqamlar var ki, yəni normal qarşılanmaq mümkün deyil. Bu göz yaşlarından qarşılanır. Hər bir valideyn olan bu hissləri anlayır, bilir. Layihədə həmçinin jest dilindən istifadə olunması planlaşdırılır. Bu da tamaşaçıların ekran işini daha səmərəli şəkildə izləyə bilməsinə imkan yaradacaq. Layihənin rəhbəri və ssenari müəllifi Məhsin Məhsimov, baş prodüseri isə Yaşar Əhmədovdur. Ləman Abbaslı, Cavad Qədirov, İlahə Məmmədova, ARB Xəbər.